meşhur dünya ulduzu Rihanna yeni kosmetik vasitə istehsal edib. Big Az'ın məlumatına əsasən Rihanna yeni məhsulu sinəsinə sürtərək reklam edib. Rihanna'nın bu video çarxı bir çox insan tərəfindən bəyənilib. Müğənni sentyabr ayında yeni kosmetik şirkət qurub. O məhsulu öz üzərində sınayaraq pərəstişkarlarına təqdim edib. 30 yaşlı müğənninin videosu qısa müddət ərzində 7 milyondan çox insan tərəfindən bəyənilib.